şovun aparıcısı Fərhad abi. Bir gözələ aşık oldum səhər çağı gəzə-gəzə. Bir gözələ aşık oldum səhər çağı gəzə-gəzə. Düşdüm eşqin dəryasına. Xeyir olsun mənim dəyərlilərim. Çünki proqramın sevilməsində birbaşa sizin əməyiniz var. Dünyanın hər yerindən mənə mesajlar yazırlar. Bizə salam göndər, bizə salam göndər. Təəssüf ki, o qədər vaxtım yoxdur, vaxtımız yoxdur. Həm Azərbaycanımızda, həm də ölkəmizin hüdudlarından kənarda. Bizi kim izləyirsə, bütün soydaşlarımıza Bakıdan qucaq dolu salamlar səsli küylü. Oh, oh. Hah, qonaqlarımız gəlib, hamısı buradadır. Bir-bir dəvət eləyirəm. ATV-mizin, baxdıqca baxılan ATV-mizin ən sağlam aparıcısı, hər həkimdən bir resept doğrayan, alqışlarınızla İlham Əbədəlova! Bir işə yaramır. Görsün. Üstüvə sağlıq. Nə olubdur son belə? Son zamanlar... Biraz narahat kimi görürəm. Hə, qorxulu yuxular görürəm. Qorxulu yuxular görürəm. Hə. Normalda qorxulu yuxu görəndə ayılırsan, bir dənə elə bil nəsə çıxır. Yumruq ayıla bilmirəm o yuxuları. Çox gözəl yuxu görürsən ki, ayıla bilmirsən yuxunun cindən. Alışlar gəlsin İlham əmizə. Danışacaq İlham ilə. Buyur əzizim, xoş gəlmişsən. Çayımız isti. Sponsorumuzdan gözəl şirniyyatlar. Önündə Olivyen. Təşəkkürlər. Azərbaycanımızda yeganə ata-oğul duetidir. Bu dəfə duetin oğul tərəfini dəvət eləmişik. Çox sevilən müğənni dostumuz Rəvan Qarayev. Almışlar. Daha məni axtarma, məni axtarma. Daha mənə yalvarma, gülüm mənə yalvarma. Daha məni axtarma, məni axtarma. Daha mənə yalvarma, gülüm mənə yalvarma. Gələcəyə boylandım ümidlə dolu. Alqışlar Rəvan Qarayev. Çox sağ olun dəvətə görə. Biraz da önə gəl, boşan laf yaxından görsünlər bizim dostlarımız. İşlər nətərdir qardaşım? Əla. Çox yaxşıdır, yenə deyirəm, bir daha deyirəm, qalıstuqla bu verilişə gəlirsinizsə, sübut edin ki, bizim statistika yanılır. Kim qalıstuqla gəlirsə, yaxşı effekt vermir verilişdə. Niyə? Hər dəfə deyirəm, yola salacam. Hələ heç kimi yola salmamışam. Eləmə ki, 20-ci dəqiqədə səndən sağolaşaq. Yaxşı başlayalım. Xoş gəlmişsən, alqışlar gəlsin bir daha dostumuza. Çağıracağım dostumuzu daha çox internet şəbəkələrindən tanırız. Həm aktyordur, həm çox super, bugünün damarına uyğun çox gözəl şeirləri var. Məsələn, onu bura şeirləri üçün dəvət eləmişəm. Gözəl Vaynerdir. Bu yaxınlarda da bir filmləri çıxdı. Üç badan biri qoz, orada da baş rollardan birini oynayırdı. Alqışlarınızla Rəsul Abbasov! Tanıdınız mı qardaşımızı? Burada kimlər izləyir onun səhifəsini? Maşallah. Mən də sizi alqışlayıram onda. Çox sağ olun. Mən də hər birinizə... Xoş gəlmişsən qardaş. Çox sağ olun. Allah canımı sağ eləsin. Minnətdaram hər birinizə. Burada eləşən tamaşaçılara, ekran qarşısında olan izləyicilərə. Ümumiyyətcə, bütün texnik heyətə öz minnətdarlığımı bildirirəm. Allah razı olsun. Mən sənin səhifəni izləməyə başlayandan üzübəri. Çox qısa müddətdə, amma babat kökəlirsən. Yaxşı yemişmək, işlər zatlar tutursan deyəsən, hə? Axşamdan çağırırım.
Axşamlar çağırırlar. Buyur Aylin. Tatlı səsi hər birimiz tanıyırıq. Qızıl səsimizi də hamımız tanıyırıq. Amma bu başqa bir səsdir. Türkiyədə səsküy yaradan Rəşad Altın Səs. Şəmanə, şəmanə, şəmanə. Şəmo, we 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 Hay qurban atma şəmo. Sağ ol Fərda, Allah səndən razı olsun, minnətdaram. Çox şükürlər olsun ki, sən bizim Rəşadımızsan. Ona çox sevinirəm, Azərbaycanlı olaraq. Yenə bilirəm ki, bir günlük gəlmişsən, yenə də qayıdırsan Türkiyəyə. Sağ ol ki, gələndə də bizi seçsən. Allah sizdən öpürəm. Razı olsun. Sənin mahnından və yeni mahnın hazırdır mı? İnşallah. Nə qədər tam soyumayıb onu oxuyaq. Oxuyaq. Eksklüziv ilk dəfə olaraq Top Kimi Şovda Rəşadın yeni mahnısı səslənəcək. Kim teker? Ben gibi seni kim
çeker, kim çeker seni, kim çeker? Ben biber olayım, sen şeker. Ha, Rəsul. Rəsulun əslində həqiqətən də var vaynerlər çoxdur. Qarşımıza çıxır, bizə də dostlarımız deyir ki, bax, çox istedadlı olandır filan. Rəsulun çox gözəl zarafatları da var. Bir Fərid müəllim var. Günün zamanının nəbzini tutmuşsan. Fərid müəllim sizə qurban olaram və axırda da aləm dər bir-birinə. Amma sənin şeirlərin həqiqətən də mənim özümün tövsiyə elədiyim, bəlkə də 20 nəfər var ki, səni ümumiyyətlə izləməyiblər, tanımırdılar. Qulaq asıblar sənin şeirlərinə. Birinci salam mələk, əleyhissalam eləyə inşallah. Sən də bunlar kimi belə ağır-ağır danışmayacaqsan ki, mən... Hə, buyur, buyur əzizim. Nə vaxt başladın çəkməyə, belə bir söz var. İnanırdınız mı populyar olacaqsınız məsələsi? Sözün düzü, əvvəla bir də salam. Mə, əleyhissalam. Xoş gəlmişsə qədər. Xoş günümüz olsun. Sözün düzü şeirdən qabaq məndə vayn edim. Amma təsadüfən məclislərin birində oturmuşduq, mən bir şeir dedim. Bunu dostlarımızdan biri çəkdi video şəklində. Sonra mən həmin öz yazdığım şeiri kaps formasında, şəkil formasında öz səhifəmdə paylaşdım. Yaxşı qarşılandı. Sonra həmin dostumuz mənə dedi ki, mən o videonu çəkmişəm. Ya məndə yox idi video sözünüz. Dedi, göndərim, paylaş. Mən yəni biraz çəkindim. Yəni reaksiyaları bilmədim. Dedim, görəsən necə qarşılayarlar. Sadə 4 sətirdə, yəni 4 sətirli. 3 bənddən ibarət. 3 bənddən bir şeir. Ha. Paylaşdım qorxa-qorxa. Yəni dedim, birdən yazarlar ki, Cahvayın, Cahşir, bir qərar o yazanlara qalsa, qardaşım bilsən haralarda olmalıdır. İkimizin zanı, məni bu qısıra qoşmuşdular indi, sürüyürlər şəhərin içində. Onlar bəlli bir insanlardırlar, yığışıblar ora, ancaq və ancaq işləyəni ruhdan salmaqdan ötürü. Bu nədir? Hə, nəyinə baxırsınız? Niyə baxırsınız? Özündə də heç bir iş yoxdur. Sən o məşhur eləyən şeirimi deyərsənmi? Deyərəm. Deyəcəm, əzbər hamısı yadındadır da yəni. Şeirlər 80% hamısı yadındadır. İnşallah ki, inşallah ki 20 burada yandırmaz özün. Hə, verin bir dənə musiqi bizim Rəsulu, Rəsul eləyən, bugünkü gün tanıtdıran və bura kimi gəlməyinə səbəb olan o şeirini dinləyəcəyik. Alqışlar! Diqqətlə qulaq asın, çox, yəni qələmi çox gözəldir yəni. Allah saxlasın səni. Böyük arzulara çata bilmirəm. Düşür hər addımda oda ürəyim. Mən gecə ağrıdan yata bilmirəm, ya başım ağrıyır, ya da ürəyim. Mənim ürəyimə illər ərzində kimlər od vurmadı, yara basmadı. Həyat bir yuxudur, mənim yuxumun 95% qara basmadı. Mən hansı qapıya əlimə attım, kimsə o tərəfdən bağladı, getdi. Kişilər ağlamaz deyən adama dərdimi danışdım, ağladı, getdi. Bəh, bəh. Mənim uşaqlıqdan bəxtim olmadı. Başım problemə, söhbətə getdi. Birinci sinifdə istədiyim qız 10-cu sinifdə rəhmətə getdi. Ay, ay. Çox sağ, bu yəni mənim ilk şeyim. Səni tanıdan şeyim. Maşallah. Birinci ilə 10-cunu eşitmişdim, belə interesin başımdan balaca bir qığılcın çıxdı. Allah kəsərməsin. Bu, inşallah ki, yaşadıqların deyil sadəcə. Çünki adətən çoxları deyir ki, bəli, duyğu olmasa, onu yaşamasan, o cür kağız üzərinə köçürmək olmur filan. Səndə necədir vəziyyət yəni hal-hazırda? Ümumiyyətcə, üzr istəyirəm. Mən yəni şair demirəm özümə, üzr istəyirəm şairlərdən, şairələrdən. Yəni şair sənin, ruhlu bir insan deyirəm. O sənin qanacağındır, baxır kim səni necə görür. Bəli. Buyur. Yəni şair ruhlu insan biraz fantaziyanı sevir də. Yəni balaca bir şeyi böyütmək istəyir. Əlbəttə, böyütmək. Yəni bizdə də yəni 50% fantaziya, 50% yaşananlar. Bəli. Can, öpürəm. Sənə uğurlar arz edirəm. Rəvan, gəl o mahnını oxu. Bu gecə yazdırdığım var. Bundan sonra nətər oxu. Bu elə bir şeir. Çox, hələ bundan sonra yeni şeir səndən xahiş eləmişdim. Çatdıra bildin mi bir şeylər? Olacaq. Rəşad da sən də hazırlaş. Qardaşımın şeiri, sənin musiqilərin. İlham əmi də biz burada oturub çay içəcəyik. Gəl, alqışlar. Rəvan. Belə getmək ürək istər
yolum mənə göstər. Belə getmək ürək istər. Çıxış yolum mənə göstər. Belə getsən ayrılıqla hər şey bitər. Son dəfə gəl, görüşəm, ümid yetər. Belə getsən ayrılıqla hər şey bitər. Son dəfə gəl, görüşəm, ümid yetər. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərabı badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacam əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərabı badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim. Səni sevən darıxır çox, gələcəyə ümidim yox. Səni sevən darıxır çox, gələcəyə ümidim yox. İndi sənsiz keçmir zaman, dolur gözüm. Köllərdən hər gün yaman, dolur gözüm. İndi sənsiz keçmir zaman, dolur gözüm. Kövrəlirəm hər gün yaman, dolur gözüm. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərabı badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə səlli günlərə, dəlli günlərə ağlayacam əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərabı badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə səlli günlərə, dəlli günlərə ağlayacam əzizim. Yandıracam əzizim. Şərabı badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə səlli günlərə, dəlli günlərə ağlayacam əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərabı badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə səlli günlərə, məlli günlərə ağlayacağım əzizim. Sağ ol qardaşım, maşallah. Qəşəy mahnıdır ha. Deyirsən bunu bir gecəyə alındırmışsınız da inşallah. Təyam gətirdə, izin yemək yemək demişik, axşam vaxtıdır. Mikrofonu aç, mikrofonu aç da ya. Şam qoydular, şam. Ay sağ ol. Dostum dedi ki, biz iki kişi oturmuşuq, bu nə şamdı qoymuşsan bizə, bunu götür, yeməyimizi gətir, işıqları da yandır. Dedim, qoy qalsın. Orada başlandı bu gecə şamları düzüb, nəsə, sonra süfrədə başqa... Bu qardaş kimi idi, ilham aldığında səndən... O nə? O mənə o gözləyirdim, söhbəti fırladırdım da ona görə. Dost, eləmə o, dost. Ki, bu gecə şamları düzüb sənin gəlişini yandıracam, hər ikimiz... İndi bu mahnı... Maşallah ki, çox gözəl mahnıdır. Yəqin ki, də tutacaq.
Çox yaxşı da tutacaq, burada da səsləndi. İndi növbəti manların da tutması üçün o qardaşla harasa gedəsizmi yenə də? Şam işığında zot. Düşür ha qardaş sənə, maşallah. Mən də lirik mahnıları sənə deyim ki, hava qaralanda yazılır. Hə, öz də yaxın qardaşlarla. Yaxın qardaşlarla olmuşsun. Öz mahnında bu sənə, bəstə sənindir. Şəxsi özü. Maşallah. Keçən verişlərdə də kim idi? Yaşar Yusuf, hə. O qardaşımız da deyir ki, mən də başlamışam özüm yazmağa, özüm oxumağa. Sonra kim var? Murad Arif də özü yazır, özü oxuyur. Nazim özü yazır, özü oxuyur. Bəstəkarlar nə qaracaq birazdan və çox maraqlıdır. Yəni. Şükürlər olsun ki, müğənni də ölüyor. İlham, nə deyirsən? Elədir. Oldu, çox sağ ol. Bilikvaçı özünə, öz oxu janrına yaxın yazıldı. Yəni, mən bilirəm ki, mən nəyi oxuya bilərəm. Hansı janrda və necə oxuya bilərəm. Ona görə də mən pis... Sən özün də özün yazıb oynayırsan da. Bəli. Sən ilham alırsan. Bəli. Yo, mən zarafat başqa, musiqi başqa, qurban olum. Zarafat da həmişə uda sınılmır ki, bir dəqiqə atırsan. Olur ki, biz də zarafatçıdan oxuyuruq. Sən də hər zaman uğurlu. Zarafat yana oxuyuruq, bizdə də olur. Alqışlarınızda keçək suallarımızı mənim əzizlərim. Birinci Rəşada, Rəşad qardaşında suallarımız var. Rəşad, Ebru Gündək sənə duet təklif etsə, nə edərsən? 1. A. Rıza Zərrabdan halallıq alarsan. Ebrudan pul alarsan. Təcili Boğazdan ev alarsan. Türkiyədəki Boğazdan söhbət gedir, şimdi Boğazın deyib satılmır. Ebrudan fərqlənmək üçün mahnıda 4-5 dəfə babat Boğaz eləyərsən. Doğrudan da, yəni, belə bir çətin sual deyil ki, Rıza Allah bilir haçan çıxacaq, Allah qapısını açsın. Yəni, onu fikirləşsəm, o, yəni, heç cürə mümkün olan şey deyil, o halallıq, ona Allaha qalır. Ebrudan pul alarsan ki? Yox, pul da almaram, elə oxuyaram da, niyə ki, o cür sənətkarla oxumağa, yəni, dəyər. İnşallah, xeyirli olsun, xeyirli olsun. Amma məncə, A bəndi daha məsləhətli idi. Oxumamışdan qabaq halallıq almaq lazımdır. Rəşad ilk dəfə Türkiyədə kimlə tanış olub? İbrahim Tatlısəslə, İradə İbrahimova ilə, Çiğ Köftə ilə, Küçədə Rus qızı ilə. Amma səmimi. Birinci dəfə. Ha? Birinci dəfə, yəni orada on deməz. İzlən, gel. Mənim heç də xəbərim yoxdur, yandırməzi. Elə belə söhbət deyilir yəni. Kiminləcə tanış olmuşsan da, yoxsa olmamışsan yəni, onu soruşuram. Tam başqa cürdə, hə, yanaşdır. Oradan bir Rus qızı olar, o da ola bilir, amma İbrahim olub. İbrahim olub. Hələ ki, o mərhələyə keçməmsən də. Hələ ki, elə imperatorla hərlərsən. Gözəl, hə, onu tam deyim. Sən ailəlisən də, qardaşım, düzdürmü? Hə. Burada, oradakı popülyarlıq filan, qısqançlıq filan yaratmır ailədə? Yaranır? Yox. Dəqiq. Yox, o qədər inamsız dedi ki, yax. Rəvana suallarımız var. Rəvan toya kimlə gedir? Atası ilə, maşını ilə, atasının maşını ilə, bir də gəlin maşını ilə. Siz orada, yəni getdiyim üç dənə şey düz gəldi. Biri öz maşını, biri atamlandı. Tək də gedirəm, belə də gedirəm. Sonra atam da maşından, arxada da gəlin maşından. O da belə də. Gəlin maşından qayıdırıq. Hə, hara qayıtsa gəlin maşın. Özdə axırdı. Rəvan nə vaxt utanıb? Oxuyanda, atasına qiymət oxuyanda, mənim verilişimə hədiyyəsiz gələndə, bu hamıya aid idi, tək Rəvan aid deyil. Bir də Rəşadı Türkiyədə partladan görəndə. Rəşad mənim dostumdur, mən onu çox istəyirəm, uşaqlıq dostumdur. Suallar zarafatiyana da yəni. Yox, bilirəm. Belişivə əli boş gələndi, bu indi utandırdım. İndidən söhbət gedirsə utandırdım. Çox sağ ol. İnşallah ki, bu utanç sizə hamımızda var. Nəzərə alarıq. Türkiyədən, bu pişmaniyədən zadar alıb gətirərdən, olardı burada elə. Allah rəhmət eləsin, Kəmal Sunalın bir kino var, gör, kaba dayızad olur orada. Oturduğu yerdə özün gedir zülümə alır. Gəlirlər bunu kim ki döyür, əlin atır ki, bilmirəm, baxıb, bir dənə belirir, daraq çıxırıblar, qaçırır. Amma mən o şeyləri nəzərə alaraq, yəni, balaca da olsa, mən gətirmişəm bunu şəxsən. Ay, çox sağ ol. Sağ ol, mənim əzizim. Sağ ol. Bu elə belə bir 2 il zat fırlanıb. O, haradasa bir 15 ilim var, o... Onun sonu onu gətirdim ki, sənə. Valla, mən üzə salmaq istəmirəm ya qonaqlarımızı. Özünün üçün isə qoyuram, bura gedəndə gətirəm. Məndən. Yox, onu sənə gətirmişəm. Mənim idi, oldu sənin. Yəni, fikirləşdim ki... Çox sağ ol, qardaş. Sən cavab vermədin nə bu suala? Verdin.
Verdin, ha, hədiyyə, tamam, tamam. Oldu, inşallah. O, burada nə dəxil var? Market buradadır, fasilədə. Düşüb nə lazımsa götürəsən. Zarafat elə, bəlkə. Ciddi alma, bu verilişin marağı ilə ondadır ki, ciddi alma yəni. Amma sonra fikirləşərsən də. Sonradan nömrəmiz var, danışacaq burada nə var? Qada qarşılırıq ki. Rəsula suallarımız var. Rəsul niyə vayn çəkir? A. Telefonu yaxşı çəkir. B. Rejissorlar, ay rejissorlar məni də kinoya çəkin deyə. Pul qazanıb özünü tutmaq üçün, bir də qız tutmaq üçün. Üçüncü sual nə idi? Üçüncü cavab pul qazanıb özünü tutmaq üçün. Yox, yox, yox. Deyəsən, sən dördü demək istəyirdin qız tutmaq. Telefonu yaxşı çəkir. Onu deyək, heç biri yoxdur orada. Bildim, başa düşdüm. Amma əslində niyə çəkir vayını? Əvvəllər bir hobbi kimi başlamışdım, amma sonra gördüm, yox, yavaş-yavaş tanıtım falan. Mən artıq geri qayıda bilmədim. Özüm başqa bir marağın yarandı. Bəli. Bu alqışı ki, eşitdin, alqış. Sənət kimi baxdım. Sözün yaxşı mənasında çox gözəl virusdur. Tutdusa səni, həqiqətən içdən alqıladınsa, gəldisə alqışda, nə fəsə? Hara düşdünsə, oradan da yersən. Düz deyil, İlhamə xan. Təşəkkür, İlhamə xan. Rəsul ikinci dəfə həyata gəlsə, nə eləyərdi? Meyxana deməzdi, qəzəl yazmazdı, vayn çəkməzdi, bir də peşman olub mənim verilişimə gəlməzdi. Tam səmimi cavab. Bəyək söhbət eləmişdi elə bil biz onu. Yanına gəldim, oturdum, danışdıq. Meyxana deməzdi. Qəbul elədik cavabı, alqışlar. Və İlhamə xanıma suallar. İnsan bir yerdən başlayır, amma sonra özvü tapırsan. Sən özvü tapmısan artıq, onun üçün. Düzdürmü? Meyxana bizim çox böyük folklora dayanır. Yəni, illər var, tarixi var. Hər adam da deyənmir, yəni, meyxana. Rəvan meyxana deyə bilərmi? Hə, de bir dənə meyxana. Mən həmişə... Sən deyəsən, çoxdan toylara gedmirsən, mikrofonu belə baxsan. Yox, meyxana demək ümumiyyətlə doğrudan çox çətindir. Yəni, biz sözləri öyrənirik, mahnıların sözləri. Hələ, hətta arada o da yaddan çıxır bildiyimiz şeylər. İndi bax ki, bədaiyyətən deyilsin. Yerində cavab vermək özü də şeydir. Çox ağır bir şeydir. İlhamə xanıma suallar. Alqışlar gəlsin, İlhamə xanım cavablandıracaq. İlhamə niyə sağlamlıq verilişi aparır? Sağlam yaşamaq istəyir, sağlam rəqabət istəyir, sağlam bədəndə sağlam ruh istəyir, heç özü də bilmir nə istəyir. Di. Sağlam rəqabət aparmaq istəyirəm. Halal olsun, halal olsun, apar. İlhamə Bədəlova, bilirsiniz də, peşəkar aktrisadır, yəni illəri öncə, hələ Azərbaycanda bir serial falan hələ suzdura bilmirdi, heç elə bir şey yüklər yox idi. İlhamə xanım, mən ilk tanışdığımızdan 2-3 il sonra sən artıq orada filmə çəkilirdin Türkiyədə. Amma sonra, bildiyiniz kimi, çox peşəkar aparıcılığa yönəldi. İlhamə Bədəlova aktrisalığın daşını niyə atdı? Daşı ağır idi, aktrisaların bostanına daş atırdı, daş daşımaq istəmirdi, bir də daşqalaq olmaq istəmirdi. Nə istəyirdi? Niyə atdı onun daşını? Peşəkarcasına aktrisalıqdan niyə uzaqlaşdı İlhamə? Birinci cavab nə idi? Daşı ağır idi. Daşı ağır idi. Aktrisalığın daşı ağır idi. Oldu. Ki, yavaş-yavaş siz özünüz idarə eləyin, mən xırda-xırda gedməyə. Alqışlar gəlsin bizim baş sponsorumuz Araz və Spar Supermarketlər şəbəkəsinə. Bilmirəm, alış-verişinizi haradan eləyirsiniz, amma Arazdan etsəniz, Araz və Spardan alış-veriş etsəniz, artıq sayılı günlər qalıb, mühtəşəm 100 gün, 2 qat həyəcan kampaniyası bitmək üzrədir, 22 iyuna qədərdir. Və hər 20 manatlıq alış-veriş qarşılığında sizə verilən lotereya biletini sizə nələr qazandıra bilər? Kristal Abşeron'dan 2 tam təmirli mənzil, biri bir, digəri 2 otaq olmaq şərti ilə, 3 ədəd Kia Rio avtomobili, 300 məişət texnikası və Antalya'ya 5 ədəd 2 nəfərlik tur paketimiz var. Bundan əlavə də 100 minlərlə hədiyələr var. Odur ki, alış-verişinizi yalnız və yalnız Araz və Spar supermarketlərindən edin. Qaliblər 5 iyul tarixində mənim aparıcılığımla Fairmont Atel'də məyənləşəcək. Şanslılardan biri məhz siz olun.
Sponsorumuz ise Olivien Türkiye Şirniyat markasıdır. Alkışlar gelsin. Biz Azərbaycanlılar olaraq şirniyyatı həqiqətən çox sevirik, amma mənim məsləhətim, qardaş kimi məsləhətim odur ki, ilk öncə Araz və Sparmarketlərinə girəndə, çünki yalnız orada satılır Olivienlər, orada Olivienlən alın, dadın, çünki tərkibindəki bütün ingredientlər hamısı keyfiyyətli və halaldır. Bir də damaq zövqünüzə uyğun olaraq hazırlanıb, Olivien gələcək nəsillərin ağız dadı deməkdir. Mütləq Olivienlən alın, yeyin. Aha! Həyata keçirdirəyimmi bizim o layihəmizi? İndi burada nələr olacaq, nələr? Baxın, şeir, şeir, musiqi, musiqi, rəvansan da qoşul, xaş eləm. Sənin neçə günahıvı keçmişim? Hər addımda itirmisən şansını. Peşman olmağın nə mənası var, qurban olun, bağışlayım ansını. Dedim, məni unutmusan, dedim, hə. Mənim cavabımın niyəsi yoxdur. Mən məcnun deyiləm, düşüm çöllərə, baxan da desin ki, yiyəsi yoxdur. Sadəcə məsləhət verə bilərəm. Yatmış vicdanıvı arada ayıld. Kənar şəxslərə giriş qadağandı, yazım ürəyimə qapıdan qayıt. Ha, ha, Rəşad, Rəşad devrədə, ha. Bugün benim halim yaman. Derdim büyük, başım dolmam. Sen bana sabır ver Mevlam. Bu yaraya yok mu ferman? Sen bana sabır ver Mevlam. Bu bir şiir gelsin, şiir, şiir. Bakı çok balaca şehir. Seni nedense karşıma çıxara bilmir. Küləklər şehri adlanan şehir niye məni sənə apara bilmir? Ay maşallah. Seni sanki bir dəfəli yitirdim. Hardasan, neynirsən, yerin bilmirəm. Şəhərdə iki evimiz var idi, birini satmışsınız, birini bilmirəm. Yenə Bakıdayam. Yenə Bakıdayam, nə başqa şəhər, nə də ki başqa bir ölkədəyəm mən. Sən məni axtarmaq istəsən, əgər zəng elə, o köhnə nömrədəyəm mən. Qəhvə! Tabib sən əlləmə məni. Bravo. Beni bu dertlere salan getir. Kabul etmem bir gün eksik olursa. Ben de bu ömrümü çalanı getirlere. Geçene bul gel. Səslərinəm yal getir, vay, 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 vay. Məndə bu ömrümü çalar getirlərə, gitara bul getir, saçlarımın yol getir. Ha, Rasul, var bir şey, bilirsən. Yatıram, dururam, dəyişmirəyə. Yuxarı baxıram 24 saat. Hər gün iynə dərman, hər gün aparat məni bu xəstəliyi yıxıb gedəcək. Mənim dərdimdən də yüngül çəkim var. Ətrafımda olanlardan deçim var.
otaqda bir orta yaşlı həkim var, o da sistem asıb çıxıb gedəcək. Merhamet etmiyor gözüm yaşına em. Sen derman arama boşu boşuna em. Ölürsem mezarımın başına em. Dini bülbül kaşı kemer. Saçlarımın yol getir vay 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 vay. Dili bülbül kaşı kemanı getir lele. Dike tarabı getir saçlarımın. Həyat bir anlığa qəddimə idi. Sən elə getdin ki, xətrimə dəydi. Bizim ayrılığın səbəbi nə idi? Beynimdə fikirlər dolaşır mənim. Sənsiz bir gün bərabərdir bir ilə. Necə istəyirsən, elə də elə. Hər gün eyni yola, eyni şəkilə baxmaqdan gözlərim qamaşır mənim. Sənlə bağlı nə varsa unudulsun. Ürək başqa bir adama vurulsun. Xəyalıma dinən ağıllı olsun. Hər gecə gözümə sataşır məni. Bu gün dərdim yüzlü sabah olur min. Sakit dur ürəyim, nə danış, nə din. Mənə geyim artıda sual verməyin. Bəxtimə qara rəng yaraşır məni. Lautella, ben kitle das Ding. Lautella,
Qorxmuram həyatın çətinliyindən, şikayət etmirəm, xoşdur mənim üçün. İşimi boşluğa salan Allahım, onsuz da bu həyat xoşdur mənim üçün. Öyrəşib, öyrənib yaşayırıq biz. Mən neçə ayrılıq itici görmüşəm. Nə düzəməlli sevən birini, nə də düzəməlli sevici görmüşəm. Gələcəyə doğru gedə bilmirəm. Qalıb xəyallarım dünəndə mənim. Rəsul evdə yoxdur deyərdim gərək ayrılıq qapımı döyəndə mənim. İstəsən məhv elə, yıx bu qəlbimi. Yenə səni sevdiyimi dammaram. Deyirsən ayrılaq, qalaq dost kimi mən elə şeyləri bacaranmaram. Sevdiyim insana necə dostuyum? Ondansa ölərəm, yaşamaram heç. Bilərəm ki, gətirmədi taleyim, indi ölüm, yoxsa qalım özün seç. Sən özünü mənim yerimə qoysan, görərsən ürəyin necə bağırır. Təsəvvür elə ki, sevdiyin insan səni öz toyuna qonaq çağırır.
sən daha mı kimi ora çatırsan? Qıraqdan oturub fikir verirsən. Üstəlik çıxanda pul da atırsan, ziyan gördüyü və xeyir verirsən. Söndürüb işığı, keçib otağa. Səhər oyanmaq üçün gecə yatırsan. Qəlb sındıran vicdan əzabı çəkər, mənə maraqlıdır, necə yatırsan? Həyatda ən böyük duyğudur sevgi. Sevgi insan üçün həqiqi vergi. Könül lövhəsinə bir ad yazılsa, çətin silər onu min dənə silgi. Ayrılıq bir anda vursa damğasın, məhv eləyər iki gəncin dünyasın. Ruhunla, qəlbinlə birin sevəsən, vay o gündən o da sevə başlasın. Sənin gözlərə baxa bilmərəm. Həsrət sevgim üçün qarşılıq imiş. Qapılar bağlandı, çıxa bilmədim, növbəti stansiya ayrılıq imiş. Nəyin var, deyə gözləyirik sən. Bizim ikimizin də ürəyinə bu illər ərzində yara vurdular. Səndən mənə, məndən sənə dedilər, məlum məsələdə ara vurdular. Kim bizə qarışa bilərdi axı? Bu sevgi, bu məhəbbət, bu iş bizim. Deməli, içimizdə də günah var. Demə ki, bəxtimiz belə imiş bizim. Mən xoşbəxtli yaxda şeir yazmadım. Dilimdən çıxan hər sözüm ayrılıq. 17 dekabr mənim ad günüm, 18 dekabr bizim ayrılıq. Təsadüfən yolda üz-üzə gəldik. Ah, bax, bunu çox sevirəm bu şeiri. Ha, bu nədir, bu nə? Təsadüfən yolda üz-üzə gəldik. Təsadüfən qarşılaşdı baxışlar. Bir az elə-belə söhbət elədik. Yada düşdü köhnə günlər, tanışlar. Dedin, nişanlıyam, toyum olacaq. Hə, bunu bilmirdim, yaxşı ki, dedin. Bu üç il ərzində məni yaşadan xəyallarım çıxın ömürlük gedin. Yenə sənə nifrət edə bilmirəm. Qınamıram, bəlkə məcbur etdilər. Düzündür, hə cavabını almaq üçün neçə dəfə qafbıza gəlib getdilər. Ya da sağollaşaq, ged evə gecdir. Mən artıq özgəyəm, yadam sənin üçün. Oğullu qızlı ol, həyatı qur. Sən elə xoşbəxt ol, şadam sənin üçün. İndən belə bir faydası yoxdur ki. Mən durum burada yalvarım sənə. Yadıma sal toydan bir saat qabaq gəlim ürəyimi qaytarım sənə. Halal olsun mənim qardaşım. Çox sağ ol. Zəhnəvə qüvvət, yaz yarat, yaz yarat qardaşım. Çox sağ olun, minnətdaram. Allah razı olsun. İnşallah səni İnstagramda olmayanlar da buradan kəşf eləyəcəklər. İnşallah, çox sağ ol. Allah hər biri bizdən razı olsun. Can, çox sağ ol, sizin sayənizdə. Buta Mebel, təşəkkürlərimizi bildirək Buta Mebelə. Kostyumum həmişəki kimi Elat Ustandı, Emin Rüfət qardaşlarımız, minnətdarıq, Top Kimi Show və Fərda Xudaverdiyev official Instagram səhifələrimizdir. Fotoğrafımız dəyişməz olaraq qalır. Xəyyam Əliyev, alqışlar gəlsin. Təşəkkürlər və son olaraq Rəvan. Gəl oxu görək, ay Rəvan. Rəvandan çox gözəl bir musiqi gələcək. Gözəlim, mələyim, sənlə döyünür ürəyim. Sən görəndə xoşbəxt oluram. Sən yanımda olanda dünya mənimdir. Gözəlim, sən verənə qurban olaram. Gələndən ömrümə
Yüzünüz öyle gülsün Azerbaycan. Teşekkürler.